Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan hərbçilərinin Ermənistan əsgərlərini tərk silah edib tutduğu mövqelərdən qovması barədə görüntülər yayılıb. Bir yaz Baku VS istinadən xəbər verir ki, görüntülər sosial şəbəkədə paylaşılıb. Görüntülərdə erməni hərbçilərin sıra gedişi ilə ərazidən uzaqlaşdırılması öz əksini tapıb.